İsrailin xarici işlər naziri El Kohan BMT baş katibi Antonio Guterres ilə görüşməkdən imtina edib. Apa TV xəbər verir ki, bu barədə İsrail xarici işlər naziri X hesabında bildirib. Nazir deyib ki, BMT baş katibi həməsən oktyobrun 7-sində İsrailə hücumunun birdən-birə baş vermədiyini dediyi üçün o bu gün Guterreslə nəzərdə tutulan görüşünü ləğv edib. Mən BMT baş katibi ilə görüşməyəcəm. 7 oktyobrda baş verənlərdən sonra balanslı yanaşma yoxdur. Həməs Yeruşindən silinməlidir deyə Kohan bildirib. Qeyd edək ki, bu gün İsrail-Hamas müharibəsi və Qəzzadakı vəziyyətlə bağlı BMT Təhlükəsiz Şurasının iclası keçirilir. İclasda İsrail xarici işlər naziri El Kohhendə iştirak edir.